قُلِ اللّٰهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِ. Naliyetler ve hiç vakti yetmeyecek selefler olup onlar özlerini hiçbir değer sahibi hissetmezdiler. Ona göre İbn-i Qayyim rahimehullah seleflerin birinden getirir ki mən Allah'ın yanına daxil olmak için bütün kapıları yokladım. Tüm kapılarda izdiham var idi, deyir. Bir kapıdan başka, deyir. Elm kapısına getdim, gördüm izdiham var. Elm öğrenenler çoxdur. Namaz kapısına getdim, namaz kılanlar çoxdur. Oruç kapısına getdim, oruç tutanlar çoxdur. Cihad kapısına getdim, cihad edenler çoxdur. Sedeqe kapısına sedeqe verenler çoxdur. Tüm kapılarda izdiham, bir kapıdan başka. O kapıya getdim, gördüm heç kəs yoxdur və rahatçılığa daxil oldum. O da hansı kapıdır? O zəlillik kapısı deyir. Hansı kapı? Zəlillik, o mühtaclıq kapısı. Zəlillik kapısı. Ona görə, yəni bu hər bir ibadətdə gərək olsun. İyyəkə nəbudu? İyyəkə nəstən çatır yoxsa? Gəl izli. Canım da danışır. Lillah billah. Elhamdülillah. Ya. Fətnə yoxsa ibrayla götürək. İyyəkən əbudu və iyyəkən nəstəin. İhdinəs sıratal müstəqim. Bizi doğru yola yönəlt. İhdinəs sıratal müstəqim. İhdinə bizi yönəlt. Hidayət et. Əs-sırat yol. Əl-müstəqim nədir? Doğru yol. Yenə sual ortaya çıxa bilər ki, məgər namaz qılan insan hidayət üzərində deyilmi? Əgər hidayət üzərindədirsə, niyə hidayət istəyir? Ha? Sabit qalması. Deməli, bizim hər an nəyə ehtiyacımız var? Sabit qalmaya ehtiyacımız var. Ümumi hidayətdən sonra xüsusi hidayətə ehtiyacımız var. Təfsilata ehtiyacımız var. Ümumi məsələləri bilirik, amma onun məsələlərin xırdalıqlarını öyrənmək üçün hidayətə ehtiyacımız var. Və həmçinin elə məsələlər vardır ki, keçmişdə onu düzgün eləməmişik, onlardan tövbə eləmək üçün hidayətə ehtiyacımız var. Və bu cür İbn-i Qayyim rahimehullah orada olan hidayətləri zikr edir. Və burada bir də maraqlı bir məsələ gətirir. Və deyir ki, İnsanın bir yola hidayət olması bir şeydir, amma yolun içərisində doğru yolu tapması başqa bir şeydir. Çatır mı? Bir yola hidayət olması, yolu tapma. Hidayət nədir? Yolu tapmaq, elə deyilmi? Amma hidayət olandan sonra yolun içərisində hidayət olması bu başqa bir şeydir. Fərqli-fərqli şeylərdir. Ola bilər ki, İnsan yolu tapsın, amma yolu tapmasıyla yanaşı, yolun içərisindəki məsələləri bilmədiyi üçün azsın və həlak olsun. Çatır mı? Məsələn, o vaxtdan misal, biz müasir misal gətirək, bəlkə uyğun gəlməsə də. İbn-i Qayyim Rahimullah deyir ki, məsələn, yoldur. Məsələn, bu bilinir ki, bu yol bu ölkədən filan ölkəyə aparan yoldur. Hamı bilir. Hamı bilir ki, bu yol bu səhralardan keçir, gedir Misrə, məsələn. Amma bu yolu bilməyi ilə yanaşı, o yolu gedərkən nə qədər yemək götürməlidir və nə qədər su götürməlidir və harada istirahat eləməlidir. Əgər bunları bilmirsə, yolu bildiyi halda yolda həlak ola bilər. Ona görə biz Allah Teala'dan hidayət istədiyimiz zaman deməli namaz qılırsa ümumi hidayət olub ki namaz qılırıq. Amma yenə bu yolu davam etmək üçün xüsusi hidayətə nəyimiz var? Ehtiyacımız var. Məsələn, müasir misalin bəlkə də uyğun gəlməsə də sən bilirsən ki bu tras buradan Bakıya aparır. Deyilmi? Yoldakı radarların yerini bilməsə yarı yolda izlişeyinə getdim də geri qayıt. Deməli, yolu tapmaq başqa bir şeydir, amma yolun içərisində sonra orada sabit qaldı. Oradakı içərdəki hidayətə də ehtiyacımız var.
Ve hemçinin yine de insanın bir hidayet olması, insanın bir başkalarının bir hidayet olmasına heris olmasıdır. O da hidayetdendir. Onu özü. Deməli sən nə qədər başqa insanların öyrənməsinə, elminin artmasına, doğru yolunu tapmasına həris olsan, Allah Teala bir o qədər də sənin hidayətini artıracaq. Deməli əgər etməsən, sənin hidayətindən azalacaq. Deməli əgər istəyirsənsə ki, sənin özünün hidayəti artsın, nə etməlisən? Sən özün də harda olsa, iş yerində, evdə, nə bilim, getdiyin yerlərdə nə etməlisən? Başqalarının da hidayətini həris olmalısan. Yəni özündə o tapdığın ləzzəti başqaları ilə bölüşməyə çalışmalısan. Nə qədər həris olub və onu çatdırsan, o boş yerə getmir. Ona görə Allah Teala səni sabit eləyir. Allah Teala sənin hidayətini artırır. Amma yox, sən öyrən özün saxlayırsansə, öyrətmirsənsə, onda sənin hidayətindən də nə olur? Azalır. Ona görə şərt deyil, nəsə geniş bir şeylər olsun. Hətta elementar məsələləri öyrənib insan çatdırarsa, bu özü buna aid olan məsələlərdən. Məsələn, İbn Həcər Rəhməllah, hamımız eşimizdə böyük alimlərdən olub. 25 ilə Buxarı şəhəri. Fətbənin o adam, o cür alim hara getsə dəstəmaz öyrədər. Hara getsə su gətirdirər, dəstəmaz alardı, öyrədərdi. Ya, çünki də hər dəfə öyrədəndir. Birincisi, Peyğəmbər sünnəsidir, özü öyrədib. Hətta xəlifələr, Osman radiyallahu anh öyrədərdi. Su gətirdirdi və belə dəstəmaz alır. Qabı əyir, əllərini qıraqda yuyur, sonra başlayır. Bir, bəzən görsən ayırma. O sən tətbiqi başqa bir şeydir də. O tətbiqi sünnə elini öyrətmək, o daha yaxşı həqiqə olur insan zəhni. Bura belə danışmaq, bir də var ki, öyrədirsən. Ona görə əl-təlimu bil-fi'l, yəni feillə öyrətmək. Var, onun üstündədən ki, bir ovucuna həm ağza buruna verməyi. Mənim su gətirəm. Və həmlərdən, məsələn, insan, çox insanlar əllər yuyurlar bura kimi. Sonra qolları yuyarkən, qolları bura kimi yuyur. Əlləri yumur. Onca dəstəmaz olmur. Demək, sən birinci o yuduğun o sünnədir. Amma hansı ki əlləri yuyun. Ya eyyühellezine amenu izâ qumtum ilə-ssalâti fəğsilu vucûhakum və eydiyakum. Ey iman gətirənlər, namaza durmaq istədiyiniz zaman üzünüzü yuyun və əllərinizi yuyun. Əllər buradan bura kimidir. Deməli, buradan bura kimi yulmadısa, dəstəmaz olmur. Amma bunlar öyrənib insanları etməyə, məsələn, çatdırılmaq. Onun ləqəbini qoymuşlar Şeyxul Vudu, dəstəmaz şeyxi. İbn-i Həcər Rəhməllahın nə qoymuşlar? Dəstəmaz şeyxi.